Salam, hörmətli izləyicilərimiz, dəyərli dostlar. Biz hal-hazırda nəhayət ki, bizim axtardığımız qazi qardaşımızı tapdıq. Abdullayev Xəyal Yaşaroğlu. Yaraq çox yollar bərbad, keçilməz, acınacaqlıdır. Biz gəldik qardaşımızı tapdıq. Biz bu cür qazilərimizlə, qardaşlarımızla, onun atası ilə, bu cür valideynlərimizlə fəxr edirik. Və biz bunu özümüzə borc bilirik. Bizim dəyərli qardaşlarımızla gəldik, onları tapdıq, onları ziyarət elədik. Gördüyünüz kimi qardaşımız güllə yarası alıb, başın yarı hissəsi, gördüyünüz kimi, bax, görürsünüz özünüz. Yenə də deyirəm, bizim dövlətimiz, hər biri dövlət orqanları sözsüz ki, bizim qardaşımıza, Xəyal qardaşımıza dəstək olacaq, o sağlamlığına qovuşacaq. Bununla yanaşı, mən yenə də qeyd eləmək istəyirəm ki, biz Xəyal kimi qardaşlarımızla fəxr eləməliyik və onların hər bir halda onların yanında olmalıyıq, onlara dəstək olmalıyıq. Xəyal, çox sağ ol qardaş, biz minnətdarıq sənə. Mən döyüş olmuşdu, getmişdi, elə etdiyimiz günü birinci dəfə vurulmuşdum ki, dostum var idi, o da iş yoldaşım idi, o da iki vurulmuşdu, o orada şəhid. Harada sən belə yaralandın? Deyədim, deyək ki, Füzuldaydı, belə deyim. Yüksəkdən. Yəni, o bütün bədənləri yadı vuruldu deyəmdə, yəni o orada şəhid olarsa bir iki saatdan belə deyim də şəhid oldu. Onu maşından gelib çıxartmışdım mən. Elə orada iş yoldaşlarımızla maşından çıxartdı, gəldi. Orada şəhid oldu. Oradan gələ bilməyəm. Elə orada mən bir dəfə qıçım vurulmuşdu. Sonra elib ki, gəldim xəstəxanaya aparmışdılar. Mən orada ürəmcədən sonra aparmışdılar xəstəxanaya. Qayıdıb gəlmişdim. Orada elə kəşfiyyat uşaqlarının yanındaydım. Orada vuruldum. Onda sol qıçım vurulmuşdu. Onda sən ayağından da yaralanmışsan. Bəli, bəli. Qışlarım da. Baş nahiyyəndən harada oldu ya? Üçüncü dəfədə elə ki, yenə kəşfiyyat uşaqlarının yanında gelib girmişdi içəri. Harada, hansı rayonda? Oralıqlar belə deyim ki, yəni elə həmin yerdə geçmişdi qabağa. Belə deyim ki, elə Ermənistan orada ermənilər olan yerlərə girmişdi. Orada elə ki, belə deyim ki, Allah istədi ki, elə yaxından olmuşdu ki, belə deyim, qəlpə dəymişdi başıma. Ki, başım orada açılmışdı elə ki. Sonra elə başım yanırdı, elə bildim ki, elə başım, saçım yanır. Belə əlimi belə atanda, barmaqlarım, öz barmaqlarım girmişdi başımın içinə. Oradan deyil, oradan iş yoldaşlarımızı götürdülər, mənə gətirmişdilər. Ondan sonra artıca bir 2 dəqiqə, 3 dəqiqə belə deyim də, orada elə ki, ayıq qalmışdım, amma dəbərə bilmirəm. Uşaqlar çıxartmışdılar sonradan. Sonra yəni artıca 25-26 gün elə ki, ayılmamışam. Məni də tapa bilmirdilər deyim də. Həm də ki, atfam da elə yaptır, üstümdə olmamış deyim də, tapa bilməmişdilər. Sonra elə atam gidiyat gəlib tapmışdılar, elə hamı elə axtarmışdılar, gəlmişdi, axırda gəlib tapmışdılar mən oradan. Sonra elə artıca bir 2 dəqiqə deyil, orada gördüm. Artıca 8-ci mərtəbə olardı, 7-ci mərtəbə olardı, oradaydım. Orada elə gördüm atamı, sonra elə də mən özümdə elə biraz rahatlaşdım. Orada bildim ki, daha atam gidiyat tapırlar da bilirlər. Mənim deyəcəm, odur ki, Allah hər şeydən əvvəl bütün şəhidlərimizi rəhmət eləsin, qazilərimizə şəfa versin, bütün şəhid ailələrinin qarşısında bir valideyn kimi baş əyib. Deyirəm ki, onlar hamısı şəhidlər bizim balalarımızdır. Onlar bizim ocağımızda sönməz bir oddur. Allah onların ruhunu şad eləsin, prezidentimizi, dövlətimizi, əsgərlərimizi qorusun, ordumuzu qorusun. Amin. Dövlətimizə dəstək olan dövlətlər də Allah qorusun. Amin. Sağ olun, Yaşar bəy. Təşəkkür. Çox sağ olun. Biz həqiqətən bir xalq olaraq biz həmrəy olduq, həmrəliyimizi də göstərdik. Allah bütün millətimizi qorusun, dövlətimizi qorusun, prezidentimizi qorusun.